Irrasional tənliklər. A. Radikalın təklənməsi üsulu. İrrasional tənliklərin həll üsullarını nümunələr üzərində nəzərdən keçirək. Misal, 4 vurulsun kök altı 3 minus x bərabərdir 5x minus 6 tənliyinin həlli hansı aralıqdadır? 50. 3 minus x böyükdür bərabərdir 0. 5x minus 6 böyükdür bərabərdir 0. 4 kök altta 3 minus x kvadratı bərabər 5x minus 6-nın kvadratı. Sistemini almış oluruq. Bu sistemin həlli x kiçikdir bərabərdir 3, x böyükdür bərabərdir 5-də 6 və 16 vurulsun mötərizə içərisində 3 minus x, o da bərabərdir 25x kvadrat minus 60x üstə gəlsin 36 alarıq. Buradan x böyük bərabər 1,2 kiçik bərabərdir 3, 2 qat bərabərsizliyini və 25x kvadrat minus 44x minus 12 bərabərdir 0 tənliyindən ibarət bir sistem alınır. Buradan bu tənliklər sistemini həll etsək, kvadrat tənliyin həlli 2 və mənfi 6 bölünsün 25 olduğuna görə yalnız 2 kökü 1,2 və 3 arasında olduğuna görə cavab C variantıdır. B. Dəyişənin əvəz edilməsi üsulu. Misal, kök altda 2x² üstə gəlsin 4x minus 7, üstə gəlsin 3 bərabərdir 3 vurulsun kök altda x² üstə gəlsin 2x minus 4. Tənliyinin kökləri cəmini tapın. 50. Kök altda x² üstə gəlsin 2x minus 4 bərabərdir y olsun. Onda kök altında 2x² üstə gəlsin 4x minus 7 bərabər olar. Kök altda 2y² üstə gəlsin 1-ə. Beləliklə biz x dəyişənini y ilə əvəz eləsək, kök altda 2y² üstə gəlsin 1 bərabərdir. 3y minus 3 alarıq. Buradan əvvəlki üsulla həll etsək, yəni hər tərəfi kvadrata yüksəldib alınan kvadrat tənliyi həll etsək, y bərabərdir 2 və y bərabərdir 7-də 4 kökünü alarıq. Burada 7-də 4 kökü kənar kök olduğuna görə, yalnız y bərabərdir 2 kökü tənliyi ödəyir. Onda kök altda x² üstə gəlsin 2x minus 4 bərabərdir 2-yə və ya x² üstə gəlsin 2x minus 9 bərabər 0 tənliyini alarıq. Buradan V tərinə görə x1 üstə gəlsin x2 bərabərdir mənfi 2 alınar. Cavab B variantıdır. C. Məçulu yüksək dərəcəli kök altında olan tənliklər. Misal, mötərizə içərisində 12 minus x üzərində 3-də 1 üstə gəlsin. Mötərizə içərisində 14 plus x üstündə 3-də 1 bərabərdir 2. Tənliyinin kökləri cəmini tapın. 50. A plus B-nin kubu bərabərdir. A kubu üstə gəlsin, B kubu üstə gəlsin, 3AB vurulsun A plus B. Düsturundan istifadə etməklə tənliyin hər tərəfini kuba yüksəldək. Onda 12 minus x üstə gəlsin, 14 plus x üstə gəlsin, 3 vurulsun. Mötərizə içərisində 12 minus x üstündə 3-də 1 vurulsun. Mötərizə içərisində 14 plus x üstündə 3-də 1 vurulsun. Mötərizə içərisində 12 minus x mötərizə üstündə 3-də 1 üstə gəlsin, 14 plus x mötərizə üstündə 3-də 1-ə. Bu da bərabər 8-ə. Verilən tənliyi nəzərə almaqla sadələşdirsək, mənfi x² minus 2x üstə gəlsin 168 mötərizə içində üstündə 3-də 1 bərabər mənfi 3 alarıq. Yenidən kuba yüksəltməklə x² üstə gəlsin 2x minus 195 bərabər 0 tənliyi alınır. Buradan VET teoreminə görə x1 üstə gəlsin x2 bərabər mənfi 2 alınır. Cavab A variantıdır. İzahlı testlər. 1. Aşağıdakı 4 irrasional tənliyi həll edin. Birincisi, kök altda x² minus 2 bərabərdir 2-yə. İkincisi, kök altda modul işarəsi daxilində x minus 3 üstə gəlsin 2 bərabərdir 3-ə. Üçüncü, kub kök altda x² üstə gəlsin 2 bərabərdir 3-ə. Və dördüncü, kub kök altda 2 minus x bərabərdir 2-yə. Birincinin həlli, kök altda x² minus 2 bərabərdir 2.
Bu tənliyin mümkün qiymətlər çoxluğu x qarət minus 2 böyük bərabərdir 0. Buradan x daxildir. Mənfi sonsuzluqdan mənfi kök altda 2-yə qədər daxil olmaqla, bir də kök altda 2-dən müsbət sonsuzluğa qədər. Bu tənliyin həlli x qarət minus 2 bərabərdir 4, x qarət bərabərdir 6 və x bərabərdir plus minus kök altda 6 olur. Cavab plus minus kök altda 6-dır. İkinci misalın həlli. Kök altında modul işarəsi daxilində x minus 3, üstə gəlsin ki, bərabərdir 3. Bu misalın mümkün qiymətlər çoxlu x daxil deyirdir. Hər tərəfi kvadrata yüksəltsək, modul işarəsi daxilində x minus 3, üstə gəlsin ki, bərabər 9, modul işarəsi daxilində x minus 3 bərabərdir 7 və x minus 3 bərabər plus minus 7 alarıq. Onda x bərabərdir 3, üstə gəlsin, çıxılsın 7 alarıq. Buradan x1 bərabər mənfi 4, x2 bərabər 10 alınır. Cavab mənfi 4 və 10-dur. Üçüncü misalın həlli. Kub kök altdan x2 üstə gəlsin 2, bərabər 3-ə. Bu misalın mümkün qiymətlər çoxluğu x daxil deyirdir. Misalın hər tərəfini kuba yüksəltsək, x2 üstə gəlsin 2, bərabər 27 və ya x2 bərabər 25 alarıq. Buradan x bərabər plus minus 5 olar. Cavab mənfi 5, müsbət 5-dir. Dördüncü misalın həlli. Kub kök altda 2 minus x bərabərdir 2. Misalın mümkün qiymətlər çoxlu x daxil deyirdir. Tənliyin hər tərəfini kuba yüksəltsək, 2 minus x bərabər 8 və ya x bərabərdir mənfi 6 alarıq. Cavab mənfi 6-dır. İkinci. Burada aşağıdakı şəkildə 4 misalı həll edəcəyik. Birinci, kvadrat kök altında x plus 2 bərabərdir x-ə. İkinci, kvadrat kök altında 15 plus 3x bərabərdir 1 minus x-ə. 3, x minus kök altında x plus 1 bərabərdir 1-ə. Və 4, x minus 1 bərabərdir kök altında x plus 5-ə. Birinci misalın həlli. Kök altında x plus 2 bərabərdir x-ə. Misalın mümkün qiymətlər çoxluğu x plus 2 böyük bərabər 0 və x böyük bərabər 0-dır. Bərabərsiklər sistemidir. Buradan x böyük bərabər mənfi 2, x böyük bərabər 0, bərabərsiklər sistemi və ya x böyük bərabər 0 alarıq. Tənliyin hər tərəfini kvadrata yüksəltsək, x kvadrat minus x minus 2 bərabər 0 və ya x1 bərabərdir 2, x2 bərabərdir mənfi 1 köklərini alarıq. Burada x2 bərabərdir mənfi 1 kökü tənliyə ödəmir, ona görə cavab ancaq 2-dir. İkinci misalın həlli. Kök altında 15 plus 3 x bərabərdir 1 minus x. Verilmiş tənlik 15 plus 3 x bərabərdir. Mötərizə içərisində 1 minus x-in kvadratı və 1 minus x böyüyü bərabər 0 sistemi ilə yeni güclüdür. Buradan 15 üstə gəlsin 3 x bərabərdir 1 minus 2 x üstə gəlsin x kvadrat və mənfi x böyüyü bərabərdir mənfi 1 sistemi alarıq. Buradan da x2 minus 5x minus 14 bərabər 0, x1 bərabər mənfi 2, x2 bərabər 7 alınır. X kiçik bərabər 1 olduğuna görə ancaq x bərabər mənfi 2 kökü verilmiş tənliyin həllidir. Yəni cavab mənfi 2-dir. Üçüncü tənliyi həll edək. X minus kök altı x plus 1 bərabərdir 1 və ya kök altı x plus 1 bərabərdir x minus 1. Bu tənlik x plus 1 bərabərdir x minus 1 mötərizənin kvadratı və x minus 1 böyük bərabər 0 sistemi ilə eyni güclüdür. Buradan x plus 1 bərabərdir x kvadrat minus 2 x plus 1, x böyük bərabər 1 sistemini, buradan da x kvadrat minus 3 x bərabər 0 və ya tənliyi həll etsə x bərabər 0, x bərabər 3 köklərini alarıq. X böyüyü bərabər 1 olduğuna görə yalnız x bərabər 3 kökü tənliyə ödəyir. Cavab 3-dür. Dördüncü misalın həlli. X minus 1 bərabər kök altı x plus 5. Bu tənlik x minus 1-in kvadratı bərabər x plus 5, x minus 1 böyük bərabər 0 sistemi ilə eyni güclüdür. Və bu sistemi davam etsək, x kvadrat minus 2 x plus 1 bərabər x plus 5, x kvadrat minus 3x minus 4 bərabərdir 0,
x1 bərabər mənfi 1, x2 bərabər 4 alarıq. Burada x böyük bərabər 1 olduğuna görə tənliyi yalnız x bərabər 4 kökü ödəyir. Cavab 4-dür. Üçüncü tənliyin həlli. 3. Burada 2 irrasional tənliyi həll edəcəyin. Birinci, mötərizə içərisində x kvadrat minus 4 vurulsın, kök altı x plus 5 bərabər 0. Və ikinci, mötərizə içərisində x kvadrat minus 9 vurulsın, kök altı 2 minus x bərabər 0. Həlli. Birinci tənliyi həll edək. X kvadrat minus 4, mötərizə içərisində vurulsın, kök altı x plus 5 bərabər 0. Bu tənliyin mümkün qiymətlər çoxluğu x plus 5 böyük bərabər 0 və ya x böyük bərabər mənfi 5-dir. Burada x kvadrat minus 4 bərabər 0 və ya x plus 5 bərabər 0 olmalıdır. Birinci halda x kvadrat bərabər 4, x bərabər plus minus 2. İkinci halda x bərabər mənfi 5 alırıq. Cavab mənfi 5, mənfi 2 və 2-dir. İkinci tənliyi həll edək. X kvadrat minus 9 vurulsun, kök altta 2 minus x bərabər 0. Bu tənliyin mümkün qiymətlər çoxluğu 2 minus x böyük bərabər 0 və ya x kiçikdir bərabər 2-dir. Bu tənlikdən ya x kvadrat minus 9 bərabər 0 ya da 2 minus x bərabər 0 olmalıdır. Birinci halda x kvadrat bərabər 9, x bərabər plus minus 3. İkinci halda 2 minus x bərabər 0, x bərabər 2 alarıq. Mümkün qiymətlər çoxluğuna x bərabər 3 daxil deyil. Ona görə də tənliyin həlli mənfi 3 və 2-dir.